Şəhra xanım, BMT-nin əhali fondunun Azərbaycançı nümayəndəliyi Azərbaycan doğulan uşaqlar arasında cinsi nisbətin pozulmasına narahatlığını bildiribdir. Bu açıqlama ilə bağlı sizin fikirlərinizi öyrənərdim. Müsahibəyə buradan başlayalım. Bugün bilirsiniz ki, Beynəlxalq Qızlar Günüdür və yəqin ki, bu bəyanatda məsələn Qızlar Gününə təsadüf etməsi təsadüfi bir hal deyil. Əslində, təşkilatımız bir xeyli müddətdir bu həyəcan doğurucu bir vəziyyətlə bağlı işlər görür, fəaliyyət göstərir, eyni zamanda daima diqqət mərkəzində saxlamaq istəyir bu məsələni. Biz də cinsi nisbətin pozulmasından çox narahatıq və hər zaman bunun demokrasi, böyük demografik fəsadlarla nəticə biləcəyini vurgulayırıq, dəfələrdə mətbuatda bunu söyləmişik ki, çox ciddi və çox sürətli tədbirlər görülməlidir ki, bunun qarşısını biz ala bilək. Çox narahat edici haldır ki, Azərbaycan bilirsiniz ki, bu selektiv abortlardan bağlı ikinci yerdə durur demək olar dünyada və hətta bəzi tədbirlər olmasa, bəlkə də birinci yerə keçməyə namizəddir artıq. Məişət zorakıların qarşısını alması haqqında qanunun qüvvəyə minməsindən oktyabrın 2-sində 7 il keçdi. Nələr dəyişdi bu ötən illər ərzində müsbətən? Müsbətə dəyişən biri oldu ki, qanun özü gəldi. Yəni, əsas onu deyək ki, düzdür, çox skeptik yanaşır bir çox həmkarlar ki, qanun olmasından nə faydə, icra olmazsa, amma istənilən halda qanun olması müəyyən bəlli bir çərçivənin olması deməkdir. Yəni, olmaması nasıl olması yaxşıdır. Amma sözsüz ki, biz istəyərdik ki, o qanun bir işlək mexanizmi olsun. Təəssüf ki, o hələ ki, yoxdur. 7 il keçməsinə baxmayaraq, milli fəaliyyət planı, onun icrası ilə bağlı milli fəaliyyət planı hələ də mövcud deyil. Düzdür, dəfələrlə bu məsələni biz müzakirə eləmişik. Bir çox tərəflərdən, o cümlədən, ailə qadın və uşaq problemləri üzrə dövlət komitəsi ilə və bu planın ərsiyə gəlməsi ilə bağlı bilirik ki, işlər gedir, müəyyən müzakirələr gedir, hətta qarlama bir versiya da hazırdır. Lakin hələ də tam yekun versiya və təsdiqlənmiş versiya yoxdur. Bu da bizi sözsüz ki, çox narahat edir. Eyni zamanda sevindirici haldır ki, qadınlara qarşı zorakılığın mövcudluğu belə inkar olunmur ölkədə. Yəni, sevindirici haldır ki, ən azından biz bunu bir problem olaraq görürük və bir dövlət olaraq da müəyyən öhdəlikləri öz üzərimizə götürmüşük ki, o problemin öhdəsindən gəlmək üçün müəyyən adımlar ataq. Bunu Azərbaycanın, bilirsiniz ki, BMT-nin SÜDO komitəsi var ki, o qadınlara qarşı bütün növ diskriminasiyanın ləğv olunmasına dair konvensiya ilə eyni adlı bir komitədir ki, Azərbaycana 4 ildən bir baxış keçirir və son baxış Azərbaycan icmalı 2015-ci ilin 18 fevralında keçirilib və 6 mart 2015-ci il tarixli BMT-nin SÜDO komitəsinin yekun tövsiyələri və deməli, rəyi var və həmin tövsiyələr 17 sahədə 74 tövsiyədən ibarət bir sənəddən ibarətdir. Həmin bu 74 tövsiyənin bir hissəsi məhz zorakılığa qarşı olan adımlarla bağlı tövsiyələrdir. Və hətta onu deyim ki, Azərbaycan 4 ildən bir buna hesabat verməyinə öhdəli olmağına baxmayaraq, aralıq hesabatda tələb olunur Azərbaycan hökumətindən və o aralıq hesabatda dinləniləcək iki mövzudan biridir məişət zorakılığı. Bu deməkdir ki, yəni buna çox böyük beynəlxalq diqqət də var və bu öhdəlik qarşısında Azərbaycanın öhdəlik eləyəcəyi tədbirləri olduqca ciddi tədbirlər olmalıdır. Mühafizə orderləri Azərbaycan ailəsini qoruya bilir mi? Təəssüf ki, xeyir. Ona görə ki, mexanizm olaraq çox yaxşı mexanizmdir, lakin onun istifadəsi və onun tətbiq edilməsi demək olar ki, böyük bir, nadir bir haldır. Barmaqla sayıla biləcək qədər mühafizə orqanları tətbiq olunubdur və bu da kütləvi xarakter almadığından bundan ehtiyat eləmək imkanı da demək olar Azərbaycan ailəsində yoxdur. Yəni, bu mexanizmdan, yəni mövcud təəssüf edici hal bundan ibarətdir ki, mövcud mexanizmlardan belə biz səmərəli istifadə edə bilirik. Müsahibənin əvvəlində qaydaq selektiv abort məsələsinə toxundunuz. Selektiv abortun səbəbləri nədir? Və bu həlli yolları nədə görürsünüz bu problemi? Onun səbəbləri həddindən artıq çoxdur. Bunun tarixi səbəbləri var, sosial-iqtisadi səbəbləri var, texnoloji səbəbləri var. Əvvəla bilirsiniz ki, bu bir fəsad olaraq, bir fenomen olaraq cəmi bir neçə ildir, yəni son 10 ilin bir fenomenidir ki, bu da məhz ultrasəs müayinəsi zamanı müəyyən olunan, yəni dövün cinsinin müəyyən olması ilə
bilinir və bu da Azərbaycanda, yəni bir çox ölkələrdə olduğu kimi oğlanların doğulmasına üstünlük bir istəyi var və bu üstünlüyün demək olar ki, əsas bir təzahürü həmin bu silisi vaburtlar. Çünki əgər illər boyu, deyək ki, əvvəllərdə, bilirsiniz bizim əvvəlki nəsillərdə 6-7-8 uşaq yəni dünyaya gətirmək bir problem deyildisə, ailələrin buna sosial-iqtisadi imkan verirdisə, bugün o nisbə çox azalıb və orta statistik Azərbaycan ailəsində 2,3 uşaq düşür bir ailəyə. Və belə olan halda sözsüz ki, bu oğlana istəyi də artıq müəyyən qədər nəzarət olmalıdır. Çünki ailədə mütləq istəyirlər ki, biri oğlan olsun və belə olan halda ikinci uşaqdan etibarən demək olar ki, onun dölün cinsinə nəzarət eləmək cəhdi çox aşırı şəkildə özünü büruzə verir ailələrdə. Bu, bunun texnoloji səbəbi, iqtisadi səbəbi dediyim kimi, yəni ailələrdə artıq üçüncü, dördüncü uşağın doğulması bir hardasa fəlakətə gətirən bir amil kimi müzakirə olunur ailədə. Yəni, ailənin bunun maddi imkanı çatmır ki, üçüncü, dördüncü, hətta ondan artıq uşağın dünyada doğulmasını real hesab eləsin. Ona görə ümumi bu əmsal, nəsil vermə əmsalı azaldığı üçün məcburdur ailələr hardasa bu cinsidə nəzarət eləsin. Bir də bunun bir tarixi istəyi var ki, bu da çox bəsit bəzən argumentlərlə çərçivələnir, amma məsələn o argumentlər soyadının davamçısı olsun, oğlan, nəsil davamçısı, soyadının davamçısı, bacısı, mühafizəkar. Yəni müəyyən qədər əlbəttə ki, stereotiplər üzərində sözsüz ki, yəni anlaşılan hissələr də var, amma anlaşılmayan hissələr də var. Məsələn, bir hissədən biri ondan ibarətdir ki, deyək ki, çox tez istifadə olunan argumentlərdən biri odur ki, oğlan mənə ahıl yaşımda baxacaq, məni sanki bir qayğı ilə təmin eləyəcək, deyək ki, sosial vəziyyətimi, iqtisadi vəziyyətimi bir təminatdır sanki oğlan uşağı, amma bu öz-özlüyündə çox yanlış bir köklü yanaşmadır. Üstəlik də bu bir daha onu göstərir ki, bir ölkədəki sosial maddi təminat, iqtisadi təminat itərincə deyil və sosial ünvanlı sosial həmdən proqramlar yerində deyil. Deməli, insanların beynində hər zaman bu fikir olacaq ki, mən övlad saxlasın, ona görə övladın cinsini tənzimləyim. Görürsün, yəni, ilk baxışdan çox təəccüb doğurucu, amma əslində illər boyu bu fenomen davam edirsə, deməli, bu kökünü biz hələ də həll edə bilmirik. Ümumiyyətlə, Azərbaycanda qadınlara qarşı zorakılıq çox xoşa gəlməz bir hal alıbdır. Yəni, elə bir gün yoxdur ki, demək olar, kütləvi informasiya vasitələrində hər hansı bir qadının ölməsi ilə bağlı, öldürülməsi ilə bağlı və ya intiharı ilə bağlı bir məlumat getməsin. Və bizim təşkilat bu məhaldan çox narahat olaraq keçən əlində etibarən bir araşdırma həyata keçirdik. O araşdırmanın çox xoşa gəlməz nəticələri ilə biz üzə gəldik ki, artma tendensiyası ilə bağlı müşahidələrimiz oldu. Yəni 2010-cu ildən 2016-cı ilə qədər bu vaxt diapazonunu əhatə elədi araşdırma və biz öldürülmüş qadınların deməli bir məlumat bazasını yarandıq və iki mənbəmiz var idi. Bu kütləvi informasiya vasitələrində olan halların, keyslərin deyək ki, işıqlandırılmasına istinadən biz o bazanı yaratdıq. Bir də Daxili İşlər Nazirinin kriminal xronikasına istinadən yaratdıq və hətta bu hansı ki, qətiyyən həqiqəti əks etdirmir, yəni həqiqətin çox kiçik bir parçasını əks etdirir, amma bu rəqəmlər bizə çox böyük narahatçılıq törətdi. Ona görə ki, 2010-cu ildə deyək ki, bu 91 halı idisə, 2016-cı ildə artıq 110 qadın, öldürülmüş qadın qeydə alınıbdır, yəni hətta bu iki mənbəyə əsasən. Və bunun 50-60%-ı, yəni bəzi illərdə biraz da artıq məhz ailə üzvləri tərəfindən, yəni birbaşa olaraq həyat yoldaşı və yaxud cinsi partner tərəfindən törədilmişdir. Eyni zamanda da intiharlar. Düz intiharların bir səbəbini heç də deyə bilmərik ki, bu məhz ailə məişət zəminində baş verə bilir. Amma bəzi kezlərdə bu çox aşırı səviyyədə görsənir, çox aydın səviyyədə görsənir və intiharların da sayı artan dinamika ilə gedir. Bu, əslində, çox narahat edici bir məqamdır və bu, qadınlara qarşı zorakılığın çox ekstremal bir halıdır. Yəni, fiziki zorakılığın ekstremal bir halıdır. Amma bu, bir daha bizə sübut edir ki, bu, birdən-birə baş verən bir fenomen deyil. Yəni, qadın bir gün içində belə bir
hadisə yetişmir ki, o öldürülsün. Bu, böyük bir prosesin sonudur. Və o prosesin əvvəlində dayanan ilkin bizim diqqət yetirmədiyimiz psixoloji zorakılıq və iqtisadi zorakılıqdan doğan bir prosesdir ki, əksər vaxtı biz zorakılıq deyəndə məhz fiziki və cinsi zorakılığı deyərək ancaq istinad edirik. Amma psixoloji və iqtisadi zorakılıq vaxtında deyək ki, qarşısı alınmış olsaydı və ona ünvanlı tədbirlər olsaydı, bəlkə də deyilən o femicid adında, yəni qadınların öldürülməsi məsələsi də gəlib bu yerə gəlib çatmazdı. Şəhvə xanım, ənənəvi olaraq hər il gender əsaslı məşəhət zorakılığının qarşısı alınması istiqamətində 16 günlük aksiya keçirilir. Sizin təşkilat da bu tədbirlər keçirəcəkmi bu illərdə? Mütləq. Çox sağ olun sualınıza görə. Bizim təşkilatın 15 yaşı var və 15 ilin 12 ilini ardıcıl olaraq fasiləsiz bu aksiyalara qoşulur. Və bütün dünyada bilirsiniz ki, 25 noyabr 10 dekabr arasında 16 gün qeyd olunur. Bizim təşkilatda həmin gündə biraz artıq səviyyədə fəaliyyətlər təsadüf etdirir ki, bu o demək deyil ki, biz bütün il boyu bu işləri görürük. Bütün il boyu gördüyümüzlə bərabər 16 gündə biraz da demonstrativ xarakterli tədbirlər keçiririk, flashmoblar keçiririk, müəyyən film festivalları keçiririk və biraz diqqət cəlb edici tədbirlər keçiririk ki, bütün ictimaiyyətin diqqətini, o cümlədən də müxtəlif bu məsələyə təsir ola biləcək dövlət qurumlarının, qeyri-hökumət təşkilatları, media nümayəndələrinin, diplomatik korpusların, beynəlxalq təşkilatların diqqətini çəkək və eyni zamanda onlarla bəlli bir yola çıxmaq üçün bir platforma yaradaq. Bu ildə çox maraqlı bir kampaniyadan çıxış eləyəcəyik. İlin son 12 həftəsini götürərək, yəni artıq keçən həftədən etibarən bu kampaniya başlayır. Kimdir günahkar adında bir kampaniya başlayır və Azərbaycan qadının bugünkü durumuna aid olaraq 12 müxtəlif situasiya götürülür. Bu situasiyada günahkar axtarılır və qadın ilk olaraq özündən başlayır ki, bu məsələdə günahkar mənəm və özündən başlamaqla bütün tərəfləri ailəsindən tutmuş cəmiyyətə qədər gəlir çatır. Çox maraqlı bir açıqça kampaniyasıdır və sonda da ilin sonunda bir yekun konferansı eləyəcək ki, bu həm bizim təşkilatın 15 illiyi barədə bir hesabat xarakterli konferans olacaq, eyni zamanda bu kampaniyanın da kulminasyon bir tədbir olacaq. Uğurlu olsun, təşəkkür edirəm. Çox sağ olun. Sağ olun.